ədədləri standart şəkildədir. Standart şəkildədirsə, onda M və N hər ikisi burada ala biləcəyi qiymətlər 1, 2, 3, 4, 5, 6, 7, 8, 9'dur. Əslində M ilə N normalda standart şəkildə olanda 1 tam, 2 tam neçəsə, 3 tam neçəsə olurdu. Amma burada onun da üstündə M ilə N olduğuna görə deməli bunlar ancaq tam ədədlər və bunlar ola bilərlər. Kəsr hissələr də heç olmayacaq. Deməli ondan sonra hasilində A vur B bərabərdir. M 10 üstü M vurulsun N 10 üstü N hasilini də sadələşdirsək. M'in vurulsun 10 üstü M plus N alınacaq. Və şərtdə deyilirdi ki, M çıx 3N modulda ifadəsinin ən kiçik qiymətində. Modulun ən kiçik qiymətində M çıx 3N sıfıra bərabər olacaq. Yəni M 3N'ə bərabər olacaq. Seçək buradan hansı hallar mümkündür. N'ə 1 qoysaq, şərtə görə M olacaq 3. N'ə 2 qoysaq, M olacaq şərtə görə 6. N'ə 3 qoysaq, şərtə görə M olacaq 9. İndi hasil nə almışdıq biz? Mn vurulsun 10 üstü M plus N. AB hasilini bu cür almışdıq. İndi burada niyə sonra davam elətdirmədik? Hər halda oranı başa düşdünüz. 4 qoysaq yerinə uşaqlar. 4 vuruc 12 eləyəcək. 12'ni seçə bilmərik. Ancaq 1-dən 9'a qədər. 9 daxil olmaqla ədədləri seçəcəyik. Yerinə qoyuruq. Birinci halda N-ya 1, M-ya 3 olacaq deməli. AB bərabərdir. 3 vurulsun 10 üstü 1 üstə gəl 3, 4. İkinci hal 2 ilə 6 qoysaq. AB bərabər olacaq. 2 vur 6, 12 vur 10 üstü 8. Üçüncü halda AB bərabər olacaq. 3 vur 9, 27, 10 üstü 12. Yazmağa yazdıq. Amma bir şey var. Demişdik ki, hasilin standart şəkildə. Bu standartdır. Bu standartdır. Qiymətli hissəsi də 3'dür. Uşaqlar, bu standart deyil. Bunun standart olması üçün 1/2 olmalıdır. Onda bu 1/2 vur 10'dur. Üstünə də 8 gələndə 9. Deməli, bunun da standart hissəsi 1/2'dir. Bu da standart değil 27. 2/7 olmalıdır. 2/7 vurulsun 10 üstü 1. Bu da 13. Bunun da qiymətli hissəsi 2/7'dir. Deməli 3, 1/2 və 2/7 ola bilər qiymətli hissə. Bunları da toplayırıq 6/9.